Salam, hər vaxtınız xeyir, hörmətli yoldaşlar, hörmətli müdavimlərim. Söz verdiyim kimi ayın 14-ü, aprel ayının 14-ü 2025-ci il tarixində keçirilmiş, ARTİ tərəfindən keçirilmiş sınaq imtahanının izahatını mən sizə video hazırlayacağıma söz vermişdim və indi sizə izahatından keçirəm. Birinci testdə ümumiləşdirmədir. Ümumiləşdirmə olduğu üçün biz Z artıqından istifadə etmirik. Çünki burada ümumi adanın əhatə olunmasından gedir. Ada sayıla bildiyi üçün burada biz artikl mütləq istifadə etməliydik. Artikl yoxdur və qaldı bu deyilən Y variantı arasında. Y variantında isə deməli D variantında an island olur. Çünki I site səslə başlayır. Ona görə bu da doğru deyil. Düzgün cavab an island olandır. Suda sayıla bilməyən isimdir. Qarşısında heç bir artikl qoymamağı doğrudur. İkinci suala gəldikdə isə burada nələrə diqqət yetirməliyik? Diqqət yetirməliyik ki, hər iki tərəfin hansı əvəzinə işlənməsinə. Gəlin birinci, ikinci tərəfdən baxaq. Can, bacarır, kim bacarır? Onunki bacarır, doğru deyil. Onunki bacarır, doğru deyil. Ona görə biz A ilə D variantını keçirəm. Və burada qarşısında isim olduğu üçün bizimki sinif yoldaşımız olmaz, mənimki sinif yoldaşım olmaz. Doğru cavab sonuncu variantdır. Bizim sinif yoldaşımızdan gedir söhbət və o da riyaziyyatı həll olunmağını, asanlıqla həll olunmağını verir. Üçüncü testdə isə baxırıq uzlaşmaya. Pair sayıla biləndə ona görə bunun qarşısına E artikli qoyulmalıydı. Those cəmdə olduğuna görə burada pairs olmalıydı. This yenə cəmdə olduğuna görə yenə pairs olmalıydı. This təkdədir, pairs olmaz. Yəni bu da doğru deyil. Doğru cavab Y variantıdır. Hər ikisi təkdədir və uzlaşma da doğru gedir. Və keçdik dördüncü testdə conjunction-la bağlı olan bölməyə. Əvəzliyə baxırıq və buna tərcümə də etsək, səyahət və ərzaq haqqında bir video çəkməyindən çəkir. Kim çəkir? Söhbət Mark Twain-dən gedir. Kim çəkir? Kim çəkir deyəndə təbii ki, who-dan istifadə edirik və digər bir şeyə də nəzər yetirək. Şiar üçün şəxsin təkinin feilidir və üçüncü şəxsin təkinin feili də ya kim, ya nə sualına cavab verəcək. Ona görə bu iki variantı hunla huzu götürürük. Amma söhbət Mark Twain-dən getdiyi üçün canlıdan söhbət nəzərdə tutulduğu üçün biz burada hudan istifadə edəcəyik. Nə what, nə də which-dən istifadə edə bilmərik. Və burada müəmmalı bir sual var. Biz nələrə diqqət yetirməliyik? Burada biz baxmalıyıq, neither'dan or işlənməz, both'dan or işlənməz. Birinci bunları istifadə etmirik və baxırıq ki, and both'dan and bağlayıcısı olarsa, both and bağlayıcısında deməli biz yoldaşlar burada nəyə diqqət yetirməliyik? Çünki burada suffixdir. Üçüncü şəxsin təkinləndir. Ona görə biz both and-dən istifadə etməli deyilik. Çünki burada suffer olsaydı bəlkə də istifadə edərdik. Amma hərfi tərcümə ilə də baxanda yaxşı yatmasan, sən ümumi sistemin, nəinki ümumi sistemin, həm də sənin beynin yəni yaxşı işləməyəcək kimi təxmini belə suffer olunacağını göstərir. Üçüncü şəxsin təkinlə də not only but also-dur. Keçək 6-cı suala. 6-cı sualda isə conjunction doğru istifadə olunması ilə bağlı. Deməli, burada nəyə diqqət yetirək? Baxaq, görək bu mürəkkəb cümlədir. Burada bir dənə xəbər var, stop xəbərdir. Və bir dənə xəbər olduğu üçün bu mürəkkəb cümlə sayılmır. Və mürəkkəb cümlə sayılmadığı üçün biz the-dan, also-dan istifadə etmirik. Çünki bu mürəkkəb cümlənin bağlayıcısıdır. Because-dan istifadə edə bilərik, amma bunun önündə heç bir cümlə yoxdur. Və baxaq, görək burada kontrast ciddiyyəti nə göstərir. Və nəyəsə rejection-da, yəni etirazlara baxmayaraq, aktyor heç vaxt özünə inamını dayandırmadı. Yəni həmişə özünə inandı. Ona görə də biz burada vezədən istifadə etmirik, if əvəz edən. Burada heç bir aidiyyəti yoxdur, çünki ilə də istifadə olunmur, bu cümlə doğru deyil və burada despite-dan istifadə edirik. Çünki despite budaq cümləni, güzəşt budaq cümləsini göstərmir. Güzəşt budaq cümləsi o-dur, despite isə sadə cümləni göstərən bir bağlayıcıdır. Və burada yenə conjunction-a diqqət yetirək. Yenə də mən dediyim kimi cümləyə baxırıq. Baxırıq ki, 2 dənə xəbər var və burada mürəkkəb cümlədən gedir söhbət. Mürəkkəb cümlədən getdiyi üçün baxaq görək burada hansından istifadə edirik. Deməli, baxmayaraq ki, Mark uğursuz oldu,
imtahanından, yəni yaxşı xal qazana bilmədi. O e, iki məqsədlə deməli burada Johna kömək edir. Xal qazanmaq üçün kömək edir. Baxmayaraq ki, özü uğursuz olur, amma kömək edir. Biz desək ki, uğursuz olduğu üçün kömək edir, bu düzgün cavab ola bilməz. Çünki uğursuz oldu, bu da düzgün cavab ola bilməz. Burada doğru cavab 2 ilə 4-dür. Z, olz. Ona görə düzgün cavab A variantıdır. Keçdik növbəti suala, 8-ci sualda. Diqqət yetirək nəyə? Burada baxırıq ki, are to be feili demək burada stative verbdir. Yəni burada hərəkət olunmayan bir feildir. Və bağlayıcı feil olduğu üçün burada biz ly-dan istifadə etmirik, yəni zərflərdən. Çünki burada heç bir hərəkət yoxdur. Ona görə B ilə C variantını silirik. Və E artiklı istifadə edə bilərdik bəlkə də, amma burada həm studentsdən gedir, həm də burada heç bir qarşında isim yoxdur. Ona görə A variantda uyğun deyil. Keçdik D ilə Y variantına uyğunluğuna. Və burada follow var. Follow izləməkdir. Necə izləyir? Təbii ki, burada zərfdən istifadə olunmalıdır. Ona görə düzgün cavab D variantına. The students are very careful və onlar həmişə müəllimlərin instructionını diqqətlə izləyir. Hansı tərzdə izləyir? Diqqət izləyir. Ona görə də düzgün cavab D variantıdır. 9-cu suala isə baxırıq ki, bu case yenə stative verblərdir, stativ feillərdir və bu feillərdə yəni hərəkət yoxdur. Əgər kimsə dadını yoxlasaydı, biz burada ly-dan istifadə edərdik. Amma yeməyin özünün, şirənin özünün dadı gəldiyi üçün biz 2-3 variantından bitter və sweetdən istifadə edirik. Və 10-cu sualda isə burada nəyə diqqət yetirməliyik yoldaşlar? Baxırıq cümlə keçmiş zamanda we had-dir. Və cümlə keçmiş zaman və təbii ki də bu demək təsdiq cümlədir. Və təsdiq cümlədir və həm də baxırıq ki, we-dən gedir. Julia'nın qonaqlığında yaxşı vaxt keçirdi. To inkardan istifadə olunmur. Ona görə bu variantı götürmürük. So had they olmalı değildi. Burada so did they olmalıydı. Çünki bunun sualını düzəltdikdə biz did we-dən istifadə edirik. Ona görə did we-dir. Və ona görə bu düzgün deyil. Və did we-dən istifadə etdiyimiz üçün so had olmaz. Either inkardan işlənir, ona görə bu variantda olmaz. Əgər biz bu D variantı qrammatik cəhətdən uyğundur, amma təsdiq cümlə olduğu üçün yenə də burada istifadə edilir. Doğru cavab sonuncu variantdır. Uşaqların deməli bu da Azər, enazər olan bölməsidir. Deməli, nəyə görə bunu istifadə edirik? Baxırıq ki, burada birinci biz uşaqların slaydlardan bu oyun vasitələrinin adlarını veribdir və activity-lər cəmdə veribdir. Bilirsiniz ki, burada cəmdə işlənən enazər cəmlə işlənmir, azər olmaz. Azər cəmlə bir yerdə işlənmir, ikisi bir yerdə işlənməz və düzgün cavab A'dır. Çünki həm özü cəmlə işlənməsidir, diqqət yetirməliyik. Yəni, cəmlə azərin istifadə olunması. Keçək növbəti suala. İdmançılar burada bir şey də diqqət yetirin yoldaşlar. Uşaqlar burada ümumiyyətlə gedir. Görürsünüz, children deyil, had deyil. Buna diqqət yetirin ki, Z artiklinin istifadə olunması ümumiləşdirmədə olmur. Və baxırıq ki, sportsmendir, cəmdədir və xəbər də cəmin xəbəridir. Kontestlərdə, beynəlxalq kontestlərdə iştirak etməsindən gedir söhbət. Hər biri olsa, əgər each of the, all the sportsmen want uyğundur. Yəni, bütün idmançılar deməli, çünki all the ilə istifadə olunur, iştirak etmək istəyir. Gəlin baxaq, neither'dən sonra Z artiklı olmaz. Both, sonra some Z artiklı istifadə olunmur. Burada qaldı bizim 1, 2, 3. Və biz variantlara baxırıq ki, burada
Bir 3 4-ün üzərindən xətt çəkirik. Çünki 4 səhvdir. Əgər variantlardan axtarsaz, sonra sam olan 5-lərə baxırıq, səhvdir və biz qaldıq 2 variant arasında. 1 2 variantın arasında. Burada isə deməli each of the students, each of olduğu üçün both the sportsmen want, each of the olduqda each təkliyi bildirir. Ona görə də biz burada içdən istifadə etmirik. Demək, each təkliyi bildirdiyi üçün deməli biz bothdan bir də all seçirik. Düzgün cavab 2 3 olan variantdır. Keçək digər növbəti suala. 13-cü sualda baxaq burada nələrə diqqət yetiririk. Burada da yenə ismin uzlaşmasındandır. Biz nələrə diqqət? Turtle sayıla biləndir. A little sea turtles. Kiçik balaca kimi götürsək biz və burada A artiklı işlənməz. Ona görə birinci variantlar səhvdir. Test edərkən belə test etmək üçün istifadə edin. Several cəmlə işləndiyi üçün restoran cəmdə olmalıydı. Ona görə də 2 olan variantları da götürmürük. Özünüz gördüyünüz kimi avtomatik 3, 5, 6 özü göstərir. A few problemsdən işlənir, doğrudur. Sonra a lotdan sonra off olmalıydı. Ona görə bu səhvdir. 5-də nəyə görə doğrudur? Traffic problems, many problemsdən uyğun gəlir. Burada da bir az pul sayıla bilməlisin. Doğru cavab 3, 5, 6-dır. 14-cü sualda isə hansı baxaq görək ki, uyğundur, cümləyə görə uyğundur. Biz nələrə diqqət yetirməliyik burada? Nələr axtarmalıyıq, nələrə diqqət yetirməliyik? Variantdan axtarsaq, 4 1-dən a number of-dan sonra mütləq cəm isim gəlir. A number of brave sons stood up for of. Baxın, stood up deməli, gəlin belə yazaraq mən sizə izah edim. Mən yazaraq izah edirəm indi burada və göstərirəm. Deməli, bunu necə edirik? Doğru cavab burada yazdığım kimi A variantı uyğun gəldi. Çünki 9-dan 1, 9-dan 2-ni götürsək, Z mazələn, cümlə mazələnddən gəlmir uyğun. 9-dan 1-i götürsək, the brave sons, cəsur oğurlar, stood up for freedom of uyğun gəlmir. Yəni düzgün cavab A variantıdır. Possessive case-ə gəlik hala. Və bu gəlik halda diqqət nəyə yetirək? Burada diqqət yetirək xəbərlərə də təkinə, ismin tək və cəmlə istifadə olunması da. Və burada nəyə diqqət yetirək? Baxırıq doğru cavab kimi, tutaq ki, 1-ə. The safety of ship is the captain's responsibility. Bu doğrudur. Kapitanın məsuliyyəti. 2-də Ronaldo'nun burada gəlik halda deyir. Ronaldo is currently the most expensive. Burada isə is. Ronaldo is'dir. Ona görə biz 2-yə baxmırıq. Julia'nın pasportu deməli oğurlanıb. Julia'nın pasportu uyğundur. 3-də uyğundur. 1-də uyğundur. Və person təkdə olduğuna görə apostrof S-dən istifadə etmirik. Ona görə 4 uyğun deyil.
və 5-də isə N1 burada tək